Ukrayna Silahlı Qüvvələri Xerson vilayətinin işğal altında olan Novaya Kakhovka şəhərində işğalçı Rus ordusunun mövqelərinə artilleriya zərbəsi indirib. Bu barədə Telegram kanalları məlumat yayıb. Nəticədə işğalçılara məxsus silah-sursat anbarı partladılıb, hava hücumundan müdafiə sistemi sıradan çıxarılıb, ərazidə olan 70 Rus hərbçisindən azı 44-ü məhv edilib, digərləri yaralı halda qaçmağa çalışıb. Qeyd edək ki, son günlər Xerson vilayətində işğalçıların mövqelərinə zərbələrin sayı artıb. Nəticədə bir neçə silah-sursat anbarı məhv edilib.